وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Tayyib, bismillahirrahmanirrahim. Sonra Şeyh Albaniya rahimehullah ikinci sual verirlər. Yəni Şeyxin cavabları mühümdür. Ən birinci Rabbani alimlərimizdən biridir. İkinci də mövzu özünüz də görürsünüz ki, birinci sualdan mühüm mövzu da hakimiyyə. Yəni hakimiyyə həmişə problem olur. Müslümanların arasında. Və çox istifadə olunan məsələdir. Xüsusən də bidət əhlinin. Ona görə bu mövzularda dəqiq mövqeydə olmaq, aydın, əhlüsünə bacan mənhəcində mühümdür. Çünki özünüz fikir verirsiniz ki, müxaliflər lab əvvəldən başlamasalardı, bəzilər bu məsələn əvvəldən başlayırlar söhbətini. Və bəzilər isə özünüz görürsünüz ki, namaz, həc, və ya nə isə balaca bir məsələ ilə, lakin son nədir? Gətirirlər bu məsələlərə. Özür də görürsünüz ki, bu saat bugünkü mumiyyələrindən bizim söhbətimiz sonu yenə buna qayıdır, hakimiyyə. Aydındır, qardaşlar. Sonu buna qayıdır, yəni bu incəliyi tutun. Onlar xülasə son nədir mumiyyələrindən söhbət? Ola bilər, onlar çoxusu bilmir. Son budur ki, onlar bu məsələni qoymaq istəyirlər ki, bu məsələdə iki dənə rəy var. İki dənə rəy. Bunu rəy kimi qəbul eləyir. İkinci rəy kimi. Yəni, söhbət nədən gedir? Zalim, müsəlman hakimə qarşı çıxmaqda bunlar demək istəyirlər ki, iki dənə rəy var. Amma düzdür, geyib soruşsan, düzdür, nə danışsan, bu yalandır bizə, iftiradır və s. Bunlar ona gedir bu söhbət. Ola bilər, bəzilər tuta bilməyib elə bunu. Yəni, bunlar buna aparırlar söhbəti ki, əgər məsələdə rəy varsa, möhtəbər rəydir və təbii ki, xurucu dəstəkləməkdir və buna cürbəcür adlar da verirlər. Özünüz bilirsiniz ki, azil və s. adlar verirlər, lakin bunların əzili nədir? Xurucdur. Bunlar sadəcə bəhanə gətirirlər bu məsələləri, bu nadir məsələləri. Nadir məsələlər də biz demişik axı, nadir məsələlərin üzərində nədir? Hökum qurulmur. Nadir məsələlərin üzərində hökum qurulmur. Və lakin tarixə fikir versək də, qardaşlar, bunlar həmişə hakimiyyə məsələlərinin gətirib çıxartmaq üçün cürbəcür bəhanələr gətirirdilər. Gəl deyirdilər ki, əsas da bellərin qıran məsələ nədir? Hədi, riva əsər, İbn Abbasın sözü. Gəlirdilər bu rivayətə, deyirdilər, bəzilər dedilər ki, zəifdir bu əsər. Və bəzilər dedilər ki, bu Əməvilərin, Abbasilərin, hakimlərinə aid deyindikləri yox. İndi də görürsən ki, kim ki hizbi mənhəcinə düşüb, onlara dəlillər gətirəndə şəriətdən, hakimiyyə barədə, hakim barədə, onlar deyirlər ki, bu hakimə aid deyil. İndiki hakimlərə aid deyil. Və onlara deyirsən ki, dəlil nədir? Yəni, şəri qanunlar deyilib, mənhəc bəllidir, aydın olunur və orada ayrılmayıb, seçilməyib hansı hakimə aid hansına yox. Onda elə çıxır ki, şəriət o vaxtı zinadan danışıbsa zinakarlardan, indiki zinakarlara aid deyil. Aydındır. Şəriət o vaxt ribadan danışanda indiki riba sələməyənlərə aid deyil. Şəriət oğurluqdan danışanda indiki oğurlara aid deyil. Elə çıxır. Yəni, bu da yəni, ondakı oğurlar müsəlman idi, indiki oğurlar isə müsəlman deyil. Elə çıxır. Aydın, qardaşlar. Bunlar üçün şübhələrdir. Onlar gətirirlər. Deyirlər, bu dəlillər indiki hakimlərə aid deyil. Amma fərqi yoxdur. İndiki və ya əvvəlki və ya indiki və ya sonraki. Müsəlmandırsa, aiddir. Ta ələm ki, bilə əli sahilisə, aiddir. Necə ki, başqa məsələlər? Aydın, qardaşlar. Allahın hökmünə hökm verməmək nə deyil? Qəbairdir, böyük günahlardandır. Necə ki, zina
Orluq və s. Bunu başa düşkünəm. İndi bunlar cürbəcür mühavilə edirlər. Ki, bu məsələni qapı açmaq üçün, bu məsələyə yer qoymaq üçün. Aydındır və şeyxin cavabları mühümdür. İndi ikinci suallara gəlin oxuya ikinci sualı, sonra şeyxin cavabı. Şeyxə sual verirlər ki, sual istəyəni, هناك داعية من الجزائر ألف كتابا يدعي فيه بأن الاختيالات من السنن المحجورة ويحتج بقصة قتل كعب بن الأشرف وقتل اليهودي الذي اطلع على عورة المرأة المسلمة فما رأيكم رأي فضيلتكم في ذلك يعني شيخ رحمه الله سؤال بالله كي Və bir dəvətçilər, bir dəyi var, dəvətçilərdən biri Əl-Cəzairdə, Alışırda. Bu bir dənə kitab yazıb və kitabın da, deməli, kitabda qeyd olunur ki, iddia eləyir ki, bəs insanları öldürmək və ya terror eləmək tərk olunmuş sünnətlərdəndir. Tərk olunmuş sünnətlərdəndir və hətta maraqlı budur ki, dəlil də gətirir. Dəlil də nədir? Məsələn, şeyx deyir ki, Kəb ibn Malikin öldürülməsi və həmçinin o yahudi kansı ki, bir müsəlman qadına toxunmuşdur, onun öldürülməsi və nə cavab verirsiniz bu arada? Sizin cavabınız nə olar bu arada? Şeyx deyir, rəhməhullah, Əl-Əlləmə Əl-Əlbəni ləqəd əkərtəni bəqərəkəllahu fi ənəhu cəə fi iftitahiyyətik li sualik əl-əvvəl hədə ləfz əl-ləzi istəqrabtu sudurəhu mink və idə əntə tənquluhu ən qeyrik ləkinnək əvhəmtəni bi ənəhə min ləfzik əl-sünə l-məhcurə ليت هذا المؤلف الذي أنت تشير إليه عارف السنة المحجورة ويشاركنا في إهيائها حقا أما هذه التي زعم أنها سنة المحجورة سنة محجورة وأنه ينبغي إهياؤها في زمننا هذا فهذا مما نشك أو من جملة ما نشك منه من الجهل بهدي النبي صلى الله عليه وسلم يعني الشيخ تيجي رحمه الله أمدينزي يعني قريبة دي يعني تعجبلانير تعجبلانير ميتل سؤالنا وتعجبلانير o müəllifin deməyi ki insanları öldürmək tərk olunmuş sünnətlərdəndir bəs vacibdir onu dirildək şeyx deyir ki o ümumiyyətlə sünnətləri diriltmək doğrudan da dirildənlərdən olsaydı yəni qoşulardı hansı ki biz də bu işlə məşğuluq amma deməyi ki bəs insanları öldürmək tərk olunmuş sünnətlərdəndir. Bu biraz qəribədir və deyir ki, bu adamın görsənir ki, bu adamda Peyğəmbər sallallahu əleyhi və səlləmin mənhecindən yolunda cahildir. Yəni xəbəri yoxdur. Cahildir. Tuta bilməyib, başa düşməyib məsələn. Aydındır, məsələn, tutaq ki, biri oxuyur Məsələn, Kəb ibn Əşrəfin ölümü deyir, hə, nə olub, öldürmək olar da deməli. Yəni, kimsə hansı müsəlman gedib, kimsə öldürə bilər. Oxuyur, başa düşməyir. Oxuyandan sonra gələk başa düşəsən o düzgün. Yəni, hər oxuyan o deməkdə öykü düzgün başa düşdü. Aydındır, qardaşlar. Və şeyx deyir ki, rahiməhullah, nəhnu nəfəm l-əhədisədül ulə. Min qatli və hiyə sahihə. Yəni, Kəb ibn Əşrəfin ölümü, öldürülməsi səhih rivayətdir. Amma, və nəşukku fi sihhətil hadisətil uxra, və ləkin, səvan sahhət hədə, hədihi, ov, ləm təsih, fəl cavabən əl hadisətil sahihə, yəşmülüha eydən, nəhnu nəqulu iddə hədə əl qatl بتلك الطريقة التي قد يجوز لبعض الناس أن يسميها اختيالا لم يكن قبل كل شيء قد وقع والمسلمون ضعفاء
في عهد في وفي عهد الضعف والمشركون يعذبونهم ألوان العذاب وإنما كانت والدولة الإسلامية قد بدأت تقوم قائمتها في المدينة المنورة التي كان فيها رسول الله صلى الله عليه وسلم. هذا أولا. وخلاصة ما أريد من ذلك أن أقول إن هذا كان في وقت القوة والوحدة وليس في وقت الضعف والتفرق. Şeyh deyir ki, rahimallah, cavablardan biri, yəni, nə üçün o cahildir Peyğəmbər sallallahu aleyhi ve sellem həyatından, sirasından? Çünki birinci bu hadisə, baxın, nə vaxt olub? O vaxt ki, müsəlmanlarda qüvvə var idi, ölkə var idi və Peyğəmbər sallallahu aleyhi ve sellem nə idi? Ölkənin başçısı, xəlifə idi, ölkənin başçısı və Peyğəmbər sallallahu aleyhi ve sellem ona demişdi ki, gedin onu öldürün. Yəni, hakim demişdi. Yəni, belə deyil ki, abu, mən xoşuma gəlmir, qeyb öldürürəm. Və ya mən oturub televizor gördüm, abu, müsəlmanlar əziyyət verir, qeyb onu öldürdüm. Hələ deyil. Deyəndə ki, ne üçün sən deyil ki, Kəbirin əşrafı Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında öldürmüşlər. Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında öldürmüşlər. Lakin nə vaxt Peyğəmbər sallallahu aleyhi ve sellem əmrinə, yəni hakimin əmrinə, aydındır, hakimin əmrinə və həmçinin də müsəlmanlar, onda güc var idi, ölkə var idi. Yoxsa müsəlmanların zəif olan vaxtı, bölünmələri vaxtı deyildi. Aydındır, qardaşlar, görürsən, başa düşməyib. Oxuyub, o hadisəni düzgün başa düşməyib. Və belə çoxdur, qardaşlar. Hətta indi, misal, quldurlar çıxır, oldu cəmatın evlərindən, zəndən pulları oluyurlar. Və maraqlı budur ki, dəlil gətirirlər o vaxtki olan hadisələri, Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında qənimət götürməkləri və s. Bu döyüşdə idi və s. Və ya döyüşdə kafirləri öldürürdülər, dəlil gətirirlər onları, gelirlər bağçalarda, uşaqları öldürürlər məktəblərdə. Bu müsibətdir. Şeyh deyir ki, ikinci cavab, bu hadisəyə bağlı. Ləm yəkunə əmələn fərdiyyən yəndəfi o iləyhi sahibuhu bi atıfətin o ənə atıfətun İsləmiyyə və ləkinnəhə leysəd atıfəl məqrunə bil ilmi əl-İsləmi sahib. Dəlikə ləənnə ləzi bəşərə dəlikə əqqatil idmə kənə bi təvcihi minəl həkimin muslim və huvə Rasulullah sallallahu aleyhi və lədəlikə fənəhnu nəqulu ləhədə ləzi yusəmmi dəlikə əlqatil bi sünnə ləməhcurə ittəxiz əsbəb الشرعية التي أشرت إليه في تضاعي في كلامي السابق في التصفية والتربية ليأخذ المسلمون طريقة البدء وإقامة الدولة المسلمة من أراضي الله الواسعة ويوم تقوم القائمة المسلمين ويقوم عليهم رجل مسلم تتوفر فيه شروط ليكون أميرا على جماعة المسلمة فإذا هذا الأمير Əmərə mitlə həzəlik əl-əmr vəcəbətən fiydu. Amma ən yantalik kullu fərdin yətəsarraf bir rəyihi dünə ən yəkuna məmuran mimmən yəcibu ta'atı əmrihi və həzə leysə minə sünnəti itlaqən. Yəni, ümumiyyətlə, Şeyh deyir ki, rahimullah, necə qeyd etdi? Yəni, bu fərdi adamın bu hərəkət, Kəbir ibn Əşrəfin ölümü, öldürülməsi, Fərdi adamın bir fikri deyil ki, hansı ki, məsələn, qeriyyətinə, məsələn, dini qeriyyətini çəkən, cavakeşin çəkimi səbəbi ilə qalxıb qeyb öldürdü onu. Yox, bu hakim var idi, dövlət var idi, müsəlman hakim var idi, Peyğəmbər sallallahu aleyhi ve sellem ona əmr etmişdi. Və şeyh də bunu demək istəyir ki, belə eləmək olar ancaq hakimin əmri ilə. Yəni, fərdi şəkildə sən Dur, kimisə öldür, olmaz. Yəni, bu sünnədə belə şey yoxdur. Heç kəs sünnədən belə şey gətirə bilməz. Fərdi şəkildə və şəriət onu dəstəkləyir. Şəriət belə şeylə dəstəkləmir. Aydındır, qardaşlar. Lakin, Kəbə ibn-i Əşrəfın söhbəti isə budur. Bəl hədə mimmə yadxulu fil qaidəti ləti nudən dinu həvləhə daimənə və əbədə وهي من الحكمة بمكان عظيم يؤكدها الحوادث التي نسمع كل يوم عنها
الشيء الكثير المؤسف. تلك القاعدة هي التي تقول من استعجل الشيء قبل آوانه ابتلي بهرمانه. لذلك لأن الذي يسلك سبيل اغتيال الرجل من الكفار ولو كان له صولة وله دولة فسيكون عاقبة ذلك أن ينتقم الكفار لأنهم أقوى من هذا المسلم ومن حوله، فستكون العاقبة ضعفا من في المسلمين على ضعف، بينما تلك الحادثة كانت عاقبتها نصرا للمسلمين، فشتان بين هذه العاقبة وبين تلك العاقبة. والأمر كما قال عليه السلام ولو في غير هذه المناسبة إنما الأعمال بالخواتيم. هذا جوابي عن هذه السنة المهجورة المزعومة. صور الشيخ تيك رحمه الله يعني الشيخ تيك يستير كي bu məsələ fərdi şəkildə eləmək düzgün deyil, heç bir buna dəlil yoxdur, səhih dəlil. Əksinə, bu hakimin əmri ilə ola bilər. Və ümumiyyətlə, şeyx bir dənə qayda gətirir burada. Bir qayda var. Qaydalar mühümdür, qardaşlar. Qaydaları biləndə sonra nə var, onun üzərində qurursan, qaydalarına gedirsən. Qaydalardan biri şeyx deyir ki, rahmetullah, Mən istəcələ şey qablə əvanihi ubtuliyə bihirmani. Yəni, kim bir şeyin olmağı üçün tələssə, ondan məhrum olaq. Aydındır. Kim bir şeyin olmağı üçün tələssə, ondan məhrum olaq. Yəni, bu qayda, bu misala aiddir. Məsələn, o öldürür nə üçün? Tutaq ki, durur, məsələn, öldürür fərd kafirlərdən birini, məsələn. Elə bilir ki, bununla şey xeyr olacaq. Əksinə, Xeyr olmur, xüsusən də kafirlərdə güclü kafirlər olsa, müsəlmanlardan güclü daha olar olsa, sən onu öldürməklə nə edəcəksən, səbəb olacaqsan müsəlmanların ölümünə. Və əksinə, nəticədə nə olur? Müsəlmanlar qüvvətlənmir, əksinə müsəlmanlar zəifləyir. Amma o vaxtki hadisə, Kəbə ibn Əşrafın hadisəsi, Şeyx deyir, rahmetullah. O hadisədən sonra əksinə, müsəlmanlar nə oldu? Müsəlmanların xeyri nə oldu? Müsəlmanlar qüvvətləndilər, daha da qüvvətləndilər. Qüvvətləndirlər. Aydın mı qardaşlar? Şeyx deyir ki, o hadisələ, indiki bu hadisələrcə baş verir, böyük fərq var. Böyük fərq. Yəni, indi məsələn tutaq ki, biri gedir, kəmər adında şəhid qoyublar kəmərin. Kəmərin adı şəhiddir, şəhid kəməri. Subhanallah. Gedir, baxçada patladır özün. Deyir, mən mücahidəm. Və ya səcdədə namaz qılanlar üçün qumbara atır. Bu, şeytan yolundadır. Allahın Rabbani yolda elə bu. Hə. Və elə fikirləşir ki, bu xeyr eləyir. Əksinə, bu zərər eləyir. Ola bilsin, şeytan ona vəsvəs eləyib ki, gel elə bunu, müsəlmanlar daha da onda izzətlənəcək. Yox. Əksinə, müsəlmanlar nə olur? Əksinə, daha da zəifləyir. Ona görə Şeyx Rəhməhullah demək istəyir ki, sənin dəlil gətirini, gör ki, özü də bu hadisələr barədə, özü də deyirsən, gör ki, tərk olunmuş sünnətlərdəndir. Və Peyğəmbər sallallar sənə vaxtındakı olan hadisələrlə böyük fərq var. Bunu başa düşmək lazımdır, qardaşlar. Şeyx sonra cavabını davam edir. İnşallah qalsın, hətta uzun olmaya deyə. Qalsın şeyxin cavabını davam edərik gələn dərslərimizdə. Allah şeyxə, şeyx Albaniyə rəhmət eləsin. Allah bizi dində sabit etsin. Salamu aleykum və rəhmətullah və bərəkatuhu.